Aynur Aslan. Əgər onu tanıyanlar varsa, bizimlə əlaqə saxlasınlar. Hardasa 8 il öncə o Bakıda görünübdü. Bəlkə də Türkiyədə. Siz o qadının sizə verdiyi informasiyalara inandınız? Bəli. Yalan deyil. Düz deyir, qardaşının adı Elnurdur. Necə? Dayımın adı Elnurdur, düz deyir. Elnur olub, eləmi? Qardaşının adı, yəni Aynur Aslanın qardaşının adı. Hə, 6-7 il əvvəl ölüb ama. Elnur 6-7 il əvvəl ölüb? Bəli. Ondan sonra anam daha çox əsəbi olmağa başladı. Niyə ölmüşdü? Niyə öldü? Avariyadır, maşın qəzası. Avtomobil qəzası. Yəni, biz ən azından bunun dayısını tanıyırıqsa, bir dayısının kökünü, şəcərəsini, qohumlarını da tanıyırıq da, onların xətti ilə bulmaq, tapmaq elə də çətin olmaz axı məncə Fidanın qohumlarını. Ən azından Fidan amma maskasını çıxarsa, tapmaq daha rahat olar. Yəni, bu maska sənin işinə çox əngəl törədəcək, yəni çox problem yaradacaq. Düz deyək, sənin haqqındır bu, amma sənin işini çox uzadacaq bu maska. Yəni, sən çıxartsan bunu, ən azından adım çəkiləndə kimlərsə əlaqə saxlayırsa, bu maskanı çıxartsan, mən düşünürəm ki, bir yarım saat, 10 dəqiqə, 15 dəqiqə sənin qohumlarını tapıb verəcək sənə. Yəni? Məncə, bir az düşünsən, burada yanlış biz... Adı yox, Sima yadda qalandı. Sima, bəli. Ona görə də, yəni, bu xahişimizi nəzər aldı. Qorxma, nədən qorxsan ki, qızım? O bayaqları Samir bəy çox gözəl bir fikir söylədi. Səni bu vəziyyətə salanlar utansın. İstəyir səni doğub dünyaya gətirib sahib çıxa bilməyən valideynlərin, istərsə də səni götürüb ailə olacaq deyə əminlik duyğusu yaradan valideyn. Onlar utansın, sən niyə utanırsan ki? Sənin nə günahın var ki, sən heç kimdən xahiş eləmədin, səni dünyaya gətirsinlər və bu vəziyyətə salsınlar. Nə bilim olar, bax da. Məcbur eləyə bilmərik. Bəli, məcbur eləyə bilmərik. Aynur Aslanı tanıyanlardan rica edirik. Bizimlə əlaqə saxlasınlar. Anonimlik qorunur. Dayısının şəkli falan da yoxdur. Yəni, qohumlardan heç kimi şəkli yoxdur səndə. Aynurun şəkli varmı? Məndə yoxdur. Bayaq danışan qadında bir də var idi. Xahiş edirəm, deyin, o rəsmi açsınlar. Bu arada Uralov Şamil Müslümoğlu. Buradadır mı bacısı? Xatirə. Fatimə, maraqlı bir araşdırmadır. Amma Donetski hazırdır mı? Şahin, zəhmət olmasa siz bura gəlin, xanım. Adınız o qədər qəribədir ki, Xətgül. Nə? Xətgül. Xətgül. Söz vermişdim sizə, o sözümü tutdum. Ramal bəy, bu dəqiqələrdə təyyarədə olmalıydınız. İnşallah ki, gəlirsiniz. Çünki nə qədər insanlarımız gözləyir Beynəlxalq Təhsil Mərkəzini. Ya var mı yanınızda mikrofon? Xoşqan xan, bəli, biz bu gün gəlməliyik. Bizi gözlətdilər, dedilər ki, 5 saat sonra, 3 saat sonra uçuşunuz olacaq. Demək olar ki, bir sutqada gözləyirik biz burada. İndi deyirlər ki, uçuş yoxdur. 3 gündən sonra siz uçuş gerçəkləşəcək. Qalmışıq burada, nə otel var, otel dəstəyi. Heç bir dəstək yoxdur biz. 60-a yaxın Azərbaycanlı ailəsi var burada gördüyünüz kimi. 60 nəfər hal-hazırda. Çinin hansı? Çinin hansı deməli havalimanında? Quanza şəhərində. Sinan hava yollarıdır. Hansı hava yolları ilə gələcəksiniz? Sadəcə Azərbaycanlılar var.
Çin hava yollarına, Çin hava yollarının ancaq Azərbaycanlılardır. Biz fahiş edirik ki, bax, buradakı Azərbaycanlılardır. Burada xanımlar var, uşaqlar var, yaşlılar var. Yəni, nə el dəstək göstərirlər, nə su verən var, heç bir şey. Elə bil ki, belə kimsəsiz qalmışıq burada. Biz səhvəliyimizdə, dövlətimizdən dəstək istəyirik ki, bizə köməkli göstərsək. Çünki buradakıları da demək olar ki, çoxu iş adamlardır, hamısı işinlə bağlı buradadır. Qalmışıq var belə ortada. 46 da Azərbaycanlıdır. Bəli, bəli, bəli. Neçə Azərbaycanlı? Ramal, deməli, hal-hazırda Çində qalıbdılar. Əslində, bugün uçacıydılar, amma əziz tamaşaçılar son anda məlumat veribdilər ki, hələ təyyarəniz 3 gün sonra olacaqdı. İndi hal-hazırda 60-a yaxın Azərbaycanlı ailə, şəxs Çində qalıb və kömək istəyirlər. Buyurun. Heç bir otellərdə də yer yoxdur. Yəni, otellərdə də yoxdur ki, yəni, 3 gün müddətində siz hava limanında yatmalısınız da. Elə şey mi var? Yəni, bu məlumatı 3 gün orada qalacağınızı sizə kim söylədi? Yəni, biz bunlara inanmırıq. Ramal, mənə doğru düzgün danışa bilərsəmi? Yanındakı, ətrafındakı insanların səsini... Ramal, mən ətrafınızdakı insanların səsindən duymuram sizi. Siz bir kənarda danışa bilərsinizmi? Biz səni normal eşidək. Alo. Bəli, bəli. Deməli, 60 nəfərə yaxın Azərbaycanlı qalır. Bəli, bəli. Bəli, 60 nəfərə yaxın Azərbaycanlıdır. Heç bir dəstək yoxdur. Biz burada sonra uçuşumuz olacaq. Nə bizim bagajımız geri verilir, nə bir otel dəstəyi var, nə... Təllə ki, biz yəni fərqindən ödəyək başqa ölkədən uçuşumuzu Azərbaycanımıza gedək. Heç bir dəstək yoxdur. Burada dediyim kimi... Siz bununla bağlı səfirliyə məlumat vermişsiniz? Yəni, hamımız qalmışıq, burada pis vəziyyətlər. Bunların... Səfirliyə məlumat verilibmi? Almağa çalışırıq, amma təəssüflər olsun ki, telefonumuza cavab verən yoxdur. Necə yəni telefona cavab verən yoxdur? Yəni orada səfirliyimizə zəng etmək... Əlaqə saxlamağa çalışırıq, əlaqə saxlaya bilmirik. Yaxşı, biz indi hər halda səsinizi duyurduq. 60-a yaxın Azərbaycanlı, Çində qalıb əziz tamaşaçılar. Burada sadəcə... Bəli. Aydındır. Bəli, bəli, səfirliyə yığırıq sabahdan. Telefona da cavab verilmir, qalmışıq burada. Çünki sadəcə burada Azərbaycanlılardır, yəni başqa bir millətin nümayəndəsi yoxdur. 60 dənə Azərbaycanlı var, başqa heç bir ölkənin nümayəndəsi yoxdur. Ancaq Azərbaycanlıları. Aydındır, təşəkkür edirəm. Bəli, anladım. Aydındır, əlaqə saxlayarıq, hər halda səsiniz duyuruldu və biz buradan əməkdaşlarımız hal-hazırda yəqin bununla bağlı Xarici İşlər Nazirliyinə də məlumat verəcək. Eyni zamanda Çindəki zəhmət olmasa səfirliyimizi siz də arayın buradan, çünki deyirlər ki, heç cür Çində o səfirliklə əlaqə qurmaq mümkün deyil. 60-a yaxın Azərbaycanlı qalıb, bugünləri uçacaqdılar oradan. Deməli, amma təəssüf ki, deyibdilər ki, 3 gün sonra təyyarə olacaq və 3 gün müddətində o insanlar hava limanında qalacaq. Nə otellə, nə yeməklə, adicə suyla belə təminat yoxdur. Bizim Şahin, bir dənə Fərhada deyib, bir əlaqə qurulsun və Fatimə xanım, siz nə olursunuz Şamilin? Mikrofonu ver qızım. Siz nəyə olursunuz? Bacısı. Bacısı. İzləyək sujet. Mən Uralova Fatma Müslüm qızı, Zakatalanın Car kəndində anadan olmuşam, Danaçı kəndində ailə qurmuşam.
Axtarıram qardaşım Uralov Şamil Müslümoğlunu. 2000-ci ildən qardaşımızın axtarışındayıq. Ailədə 4 nəfər olmuşuq. 2 bacı, 2 qardaş. Bizi valideynlərimiz çox zülümlərlə, çətinliklərlə böyüdüb. Anamızı çox erkən itirmişik. Mən 5-ci sinifi qutaran vaxtı anamız rəhmətə gedib. Mənim rəhmətlik anam elə bil ki, həmişə mənə güvənirdi. Elə bilir ki, gələcəkdə nəsə məndən gözləyən kimi də. Dedi ki, son nəfəsində qızım, qoyma ailəmiz dağılsın. Qardaş bacından həmişə müğayyət ol, ginən, onların arxasında dur, ginən. Baxmayaraq ki, mən ortancıl övladıydım. İstəyərdim anamın dediklərinə, verdiyim sözə vəd, əməl eləyim. Lakin mən onları qoruya bilmədim, qardaşımı. Ondan sonra bizim ailəmizdə elə bil ki, faciələr başladı. Atam başqa bir xanımla ailə qurdu və çətin günlərimiz oradan başladı o vaxtdan. Deməli, bizim evdə bir yad qadın olduğu üçün biz təbii ki, yad münasibətlər, soyuq münasibətlər görürdük. Və qardaşım da bunu hamısını görürdü. Qardaşım Şamil həmişə istəyirdi, bizim arxamızda dururdu, o çalışırdı ki, bizi qorusun. Və elə bil ki, mənim qardaşım elə bil ki, küstürdü buradan, həyatından küstürdü. 1984-cü ildə hərbi xidmətə getdi, Belarusiyanın Vitebsk şəhərində hərbi xidmətdə olub. Orada hərbi xidmətini çəkib qayıtdı və qayıdandan sonra işləmək adı ilə təzədən Belarusiyaya qayıtdı. Deməli, qardaşım orada rus xanımı ilə ailə qurur və işləyir orada ailə qurur, 2 övladı olur, Məryəm, Ramazan. Yəni, belə də bizə çox, bizimlə münasibətləri var idi, danışırdıq, tez-tez əlaqələrimiz olurdu. Bayramlarda bizə həmişə təbrik eləyirdi, bizə hədiyələr göndərirdi. Atam rəhmətə gedəndən bir il sonra qardaşım o Kevolvadakı yurdu satdı. Kamil qardaşım, buradakı qardaşım. Sonra qardaşımın yanına getdi, yurdu satandan sonra Rusiyaya getdi. Qardaşımla onların arasında belə deyilənə görə mübahisələr də olub. Qardaşım deyib ki, niyə o yurdu bizim yurdumuzu sən məsləhət eləmədən, bacılar var, mən var idim, soruşmadan satıbsan. Bunların arasında mübahisələr düşüb, yəni söz-söhbət düşüb. Sonra qardaşım oradan qayıdıb, qayıdanda deməli mənim Şamil qardaşım bunu yola salmağa gəlib, Kamil qardaşımı. Və elə bil ki, o günü də evinə qayıtmayıb Şamil qardaşım. Xanımı da deyib ki, qardaşını yola salmağa gedən qayıtmayıbdır Şamil evinə. Rus xanımı deyibdir, Qalina xanım. Qardaşım vətənə qayıdanda, Azərbaycana qayıdanda özü də demişdi ki, məni yola salmağa gəlmişdi qardaşım. Ondan sonra da mənim də əlaqəm yoxdur. Bilmədim, heç ara getdi. Sonuncu görüşündə Şamil qardaşım deyib ki, qardaşını yola salmağa gələndə deyib ki, mən ailəmdən bezmişəm, mən çıxıb gedəcəm, mənim ünvanımı deməyərsən, mən ailəmdən ayrılıb gedəcəyəm. Buradakı qardaşıma deyib, Kamil qardaşıma. Mən bu Kamil qardaşımın dediklərinə inanmıram. Necə olur ki, mənim Kamil qardaşım yurdu satıb ora gedəndən sonra onlar pis olurlar, aralı düşürlər, ailəsindən ayrı düşür. Heç inana bilmirəm ki, Şamil qardaşım belə addım ata bilməz. O, ailəsinə bağlı, çox ailə canlı biri olub. Kamil heç vaxt Şamilin axtarmağına dəstək verməyib mənə. Heç vaxt Kamil deməyib ki, mən də qardaşımı axtaracam, mənə də qardaş lazımdır. Biz axtarırıq. Axtaracağıq da, inanıram ki, sağsan Şamil qardaşım. Sən bilirsən, biz səni nə qədər çox istəmişik. Biz ailədə nələr yaşamışıq, hamısını sən bilirsən. Amma ki, bizə görə bilirəm ki, çox narahatsan. İnşallah, mən Allah, gözəl Allahım bilirəm ki, sən yaşayırsan, sən həyatdasan. Biz çox arzu edirik qardaşım qayıtkən. Biz səni çox istəyirik, çox gözləyirik. Nə olar qardaşım, heç olmasa bizə... Sənin var olduğunu bilək, biz yaşayırsan, həyatda varsan, bizə bir bizim səsimizə cavab ver. Denə ki, mən varam, eyb yoxdur, sən sağlam ol, sən qəşən yaşa, sən həyatın yaxşı olsun, eyb yoxdur. Biz buna da razıyıq. Amma bilək ki, bircə sən yaxşıyırsan, sən yaxşısan, yaşayırsan, sən həyatında hər şeylər gözəldir. Biz onu bilmək istəyirik, qardaşım. Nə olar bizim səsimizə cavab ver?
hardasan ömrüm? Səni sevən bir var, hardasan ömrüm? Ömrüm, hardasan ömrüm? Səni sevən bir var, hardasan qəlbimi sızladır yaman Kürən qovuşmağa varmıdır cüman Bir gün xəyallardan ayrılan zaman Siz bir qardaşınızı axtarırsınız Fatma xanım Və deyirsiniz ki, digər qardaşınız bilir Onun başına nə gəlir Yəni, Kamil Şamilin yerini bilir. Hə? Eşidirsiniz məni? Nəysə, siz, mən belə başlaşdım, biraz özünüzə gəlin. Zakirin bacısı qardaş axtarır. Şamilin bacısı qardaş axtarır. Nə qədər qardaş axtaranlar var, elə səni axtarıram. Niyə bir gün qardaş gəlib bacı axtarmı? Niyə ancaq bacılar axtarır qardaşı? Yəni, bu qədər insan soyuqqanlı ola bilməz. Bu qədər valideynlər, evladları bir-birinə qarşı soyuq böyüdə bilməz. Bir emosional bağ qurmaq lazımdır. Bir ailəsizsiz, bilsiz. Bir az da mən valideynləri günahlandırıram. Sən oğlumsan, sən qızımsan. Sən qızımsan, sən oğlumsan. Ailədə uşaqlar arasında ayrı seçkili. Böyüyəndən sonra bax, belə bir-birindən uzaqlaşmaya... Mal bölgüsünə, mal davasına gətirir, çıxartır. Etməyin, balalarınızı sevgi ilə böyüdür. Çox istəyirəm ki, burada bacılara şad xəbər verim. Onlara deyim ki, Zakir tapıldı, deyim ki, Şamil tapıldı. Deyim ki, elə həqiqətən Kamil doğru deyirdi, Şamil çıxıb gedib arası. Mən sizə suallar verəcəm, amma indi bir xəbər aldım və inanın mənə ki, sevincimdən... Həqiqətən də bu Azərbaycan üçün, bizim üçün, bütün xalqımız üçün ən böyük qələbə sevincidir. Ən böyük sevincdir. Mən inanmıram ki, bundan böyük sevinç yaşaya bilərik. Dörd kəndin bir güllə atılmadan Qan tökülmədən qaytarılmaz. Dörd kəndi belə, Azərbaycan prezidenti, Azərbaycanın qaytarması. Valla, bu həqiqətən qələbədən qələbəyə getmək. Azərbaycan prezidentinin qələbəsi, cənab prezidentimizin qələbəsi. Burada şəhid bacısı var. Şəhid bacısı var, gözün aydın olsun, gözümüz aydın olsun, gözün aydın olsun. Qardaşım da bu yerdə qalmadı. Bir qardaşı itkin düşən, bir qardaşı şəhid olan. Çox şükranla, demişdim, ayalım, hız beni güzək duyma. O toplamları qaytaraq demişdim. Mikrofonu mənə verin. Mən evdə demişdim, neçə gün deyişidirdim. Deyirdim, ay Allah, heç bir igidin qanına qıyma. Bizim cavan balalarımızı qoru, ya Rəbbim. Özləri öz xoşları ilə torpaqlarımızdan rədd olub geçsinlər. Bizim şəhidlərimizin ruhu şad olsun. Qazılarımız Allah qorusun. İgidlərimiz Allah qorusun. Azərbaycan xalqın Allah qorusun. Prezidentimizə Allah can sağlığı versin. Nə yaxşı ki, İlham Əliyev var. Onun qabağında diz çökürəm, diz çökürəm, mən şəhid bacısı. Və qeyd edəyim ki, heç bir damla qan tökülmədən anlaşmayla və siz bilirsiniz, yəni bütün bu prosesləri hər kəs izləyir.
xarici qüvvələr, qərb ölkələrindən bu proseslərə mane olan çox oldu. Amma yenə də Azərbaycan dövləti, Azərbaycan prezidentinin siyasəti, Azərbaycan prezidentinin attığı addımlar bizi qələbədən qələbəyə apardı. Çok Və bugün deyirəm, gözünüz aydın Azərbaycan, dörd kənddə qan tökülmədən qayıtdı. Yaşasın bütöv Azərbaycan. Bütöv Azərbaycan. Bütöv Azərbaycan və cənab prezidentimiz. Gözü aydın olsun bütün şəhid analarının. Gözü aydın olsun. Birinci Qarabağ müharibəsində, ikinci Qarabağ müharibəsində şəhid olan şəhid bacıları, şəhid anaları, şəhid yaxınları, şəhid balaları, gözünüzə aydın. Qoy bayrağımız hər zaman belə yüksəklərdə dalğalansın. Lütfən, bəzən Azərbaycandan kənarda oturub Azərbaycanımız üçün yazanlar, pozanlar, Azərbaycan budur. Qələbədən qələbəyə gedirik. Vətəni sevmək, milləti sevmək, dövləti sevmək budur. Bu qədər. Budur. Azərbaycan prezidentinin sayəsində bütün Azərbaycan gözün aydın deyirik. Qarabağlı Azərbaycan deyirik. Azərbaycan xalqının, Azərbaycan prezidentinin sayəsində bugün bu qələbə xəbərlərinə sevinirik. Və gəlin, buyurun, hər kəs bilsin ki, vətəni sevmək belə olur. Vətənin bir qarış torpağını belə qoymadı qalsın. Və aldı bugün Azərbaycan ordusu, Azərbaycan əskəri, Azərbaycan xalqı sözlərimi İnanın mənə, bilmirəm necə ifadə edim. Mən Qarabağda doğulmuşam. Mən torpağımı itirmişəm, indi o torpağa qovuşmuşam. Mən o torpaqda yaxınlarımı itirmişəm. Mən o torpağa illərdir gedə bilməmişəm. Mənim ata-anam indi göz yaşları tökür. Necə ki o 44 günlük müharibədə, necə ki son Xocalının, Xankəndinin, Ağdərənin xəbərləri verilərkən ağlayıb göz yaşı tökən anam, atam və anam, atam kimi minlərlə ata-analar, bacı-qardaşlar sevinir. Vətənimizi sevək, qoruyaq. Vətənimizin hər bir qeyrətli, fədakar insanlarını sevək. Biz hamımız prezidentimizin ətrafında birləşək. Bizi qələbədən qələbəyə attığı addımlarla, yürütdüyü siyasətlə yüksəklərə qaldıran Azərbaycan bayrağını bütün sahələrdə Azərbaycan bayrağını yüksəklərə qaldıran prezidentimizi qoruyaq, qədrini bilək. Qədrini bilək. Sevək. Biz onun ətrafında daha da sıx birləşdikcə, sevdikcə, biz xalq olaraq bir olduqca qələbələrimiz çox olacaq. Allah bizə qələbə xəbərləri eşitdirsin. Hər zaman qələbə xəbərləri ilə oyanıb, qələbə xəbərləri ilə yataq inşallah. Və ikili ekranlarda axtarılan şəxsləri də izləyirsiniz, əziz tamaşaçılar. Bu arada bizim Fərhad əlaqə saxladı mı? Bizim səfirliklə Şahin, mənə məlumat verin, mən səndən xəbər gözləyirəm. Və Xarici İşlər Nazirliyimiz var. Bəli. Fatimə xanım.
Siz deyirsiniz ki, Kamil Şamil'in yerini bilir. Xoşqədəm xanım, o qardaşın yanından gələndə 2000 deməli... Mikrofonu ya ağzınıza tutun. 2000-ci ildə. Dedi ki, məni yola salmağa gəldi qardaşım sportivni geyimdə və dedi ki, mən buradan çıxıb gedəcəm. Kamil qardaşımın dediydi bu. Mən aydın məsələdə dedi gedəcəm. Mən də sizə sual verirəm. Siz nəyə görə iddia edirsiniz ki, Şamilin yerini Kamil bilir? Mənə net açıq, düzgün danışın, xahiş edirəm. Daha daşa məni yola salmayın da sual... cavabları məndən istəməyin. Mən sizə verdiyim sualı cavab verin. O günü, onu yola salmağa gələn günü xanımı deyib ki, rəhmətlik, xanımı deyib ki, qardaşını yola salmağa gedən gəlməyib yoldaşı. Qardaşım geri qayıtmayıb. Ondan bilirik. Sualı bir daha təkrar edirəm. Fatimə xanım. Bən. Siz nəyə görə düşünürsünüz ki, Kamil Şamilin yoxa çıxmasından nəsə bilir, yəni onun nədənsə xəbəri var. Nəyə əsasən? Mənə qısa konkret cavab verin. Axırıncı dəfə o görüb axı onu, qardaşını. Qərəz var, xanım. Qərəz var. Burada konkret səsləndirdiyiniz hekayədə qərəz var. Sanki hansısa qardaş, hansısa qardaşla yola getmir, bacılarla yola getmir, problem var, pul, ata mülkü. Ətraflı danışın bunların hamısını, detallı. Siz getirin. Mənə açıq-açıq deyin ki, niyə Kamildən şübhələnirsiniz? Bəli. Və mənə elə gəlir ki, siz Şamilin həyatda olduğuna inanmırsınız. İnanırıq. İnanırıq. İnanmırsınız. Əslində, mən inanıram. İndiyə də inanıram ki, mən bu həyatdadır. An yeri bilinmir də. Başa çümədim. Heç bir ailəsi ilə sözü söhbəti olmayan, bacıları ilə münasibəti normal olan, bacılarına baxan, dəstək verən Şamil gizlənir. Niyə? Səbəb nə idi? O kimdən qaçır, kimdən gizlənir? Düzün danışın, xanım. Bəlkə Kamillə problemimiz var sizin. Biz bilmirik yaxı. Kamillə münasibətiniz necədir sizin? Kamillə ümumiyyətlə biz, Kamil özü bizdən küsübdür. Neçə ildir biz danışırız. Aa, demək Kamillə küsülüsüz, münasibətiniz yoxdur. Bəli, bəli, yoxdur. O bizi qəbul eləmir də. Aha, bəs nə üçün indi qərar verdiniz gəlib axtarasız Şamili? Mən 12-ci ildən məktub yazıb göndərmişdim. O 17-ci ildən də axtarışdayım. Bəli. Və sizin şübhəniz konkret, mən sizin danışığınızdan belə başa düşdüm ki, siz konkret Kamildən şübhələnirsiniz və inciməyin, mən inanmıram ki, siz Şamilin sağ olduğuna inanasınız, heç buna mən də inanmıram. Çünki sizin təsvir elədiyiniz Şamil nə yoldaşın, nə uşaqların, nə bacıların atıb yoxa çıxmazdır. Siz nə danışırsınız? Sizin danışın, o da sizin itham eləmir ki. Xanımın danışdığından belə çıxdı ki, Kamil mülkü. Sattığına görə Şamillə arasında dava çıxıb və Şamil də yoxa çıxıb. Əgər fikir verdinizsə, sujetdə Fatimə xanım dedi ki, Kamili yola salmağa gətirib həyat yoldaşı deyib, amma ondan da sonra Şamil geri qayıtmıyıb. Bəli. Düz də belə eşitmişik. Siz sətir altı dediniz. Sətir altı deməyin. Nə bilirsiniz? Açıq. Açıq deyin. Qaradan o tərəfə rəng yoxdur. Sizin qardaşınız... Yoxdur ortalıqda. Və nə siz inanırsınız o sağ olduğuna, təəssüf ki, nə də biz. Düzün deyin görək, nədir? Nədən şübhələnirsiniz? Mən necə deyim axı? Xanım, biraz hündürdən, biraz açı. Qardaşımın ailəsi haqqında da bizim məlumatımız olub. Bircə qardaşımızdan xəbər yoxdur da. Onun ailəsi, övladları da axtarmır onu. Mənim qızım məsələn istəyibdir ki, dayısının qızı ilə əlaqə saxlasın İnstagramla, belə sosial şəbəkə ilə. Qızı o dəqiqə blokluyubdur. Yəni, bizi ilə əlaqəni istəmirlər onlar, övladları da. Nədən şübhələnirsiniz? Nədən şübhələnirsiniz? Bəlkə o evladlar sizi qohum-əqrabı olaraq atasının ölümündə günahkar bilir deyə sizlə heç bir əlaqəyə çıxmır.
Ola bilsin, bəlkə də bizim haqqımızda onlar nəsə bir xoş söz eşitməyiblər ki, bizim ola bilsin, yox, bax, mən sizin demək istədiyinizi deyirəm, gözləyirəm siz təkrarlayasınız, siz elə danışırsınız, elə bilin ki, New York məhkəməsindəki vəkillər kimi bir səhv söz demirsiniz ki, sonra sizin əleyhinizə istifadə oluna bilər. Bilmirəm, Kamildən çəkilirsiniz, Kamilin yoldaşından çəkilirsiniz. Yox, mən çəkiləcəyim, nəsə yox. Belarusda it gün düşüb Şamil. Belarusdan da bizi izləyənlər var, əziz tamaşaçılar, baxanlar, tanıyanlar, Şamildən xəbəri olanlar və ya bu ailənin daxilində baş verən proseslərdən, yəni bu itkidən xəbəri olanlardan xahiş edirəm. Anonimlik qorunur, bizimlə əlaqə saxlayın. Çünki mən belə, bizim bir çox insanlar gəlir bura və onlar istəyirlər ki, onların əvəzinə mən danışım. Bəli. Deyirlər ki, nəyimizə lazımdır, elə qabağa xoş qədəmi verəcəyik, döysünlər, söysünlər, vursunlar, güllələsinlər. Çox şeylər var, yəni. Yəni, xoş qədəmə olar, güllələsinlər, vursunlar. Xoş qədəm xanım, burada xanım deyir ki, çox şeylər var, deyə bilmək. Ya, deyə bilmirsiniz də, bu qadın, bu insan necə başını işə salırsınız? Nədir, mənim balalarım var da, qoyun saxlayım da. Yəni... Gəlin bura, Jailə xanım.